Hamı toy gözləyir, amma olmaz. Çünki karantin rejimi qaydalarına ziddir. Amma Axtafada karantin rejiminə rəğmən toy edən şəxslər məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Axtafa rayon polis şöbəsinə rayonun Köçəskər kəndindəki fərdi yaşayış evlərinin birində toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal həmin ünvana gedib toy mərasimini dayandırıblar. Mərasim iştirakçıları polis şöbəsinə aparılıb, onlarla profilaktik söhbətlər edilərək karantin rejiminin qaydaları izah olunub. Mərasim iştirakçılarından 6 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib.